Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Yanğın söndürən helikopterin qəzaya uğraması nəticəsində 4 nəfər ölüb. Günün xəbərləri Lent Aza istinadən xəbər verir ki, bu barədə Portuqaliyanın Elusaya agentliyi məlumat yayıb. Məlumata görə, helikopter ölkənin şimalında çaya düşüb. Helikopterin içərisində Portuqaliya Milli Qvardiyasının 2 əməkdaşının cəsədi tapılıb. Daha sonra agentlik daha 2 hərbçinin meyitinin tapılması barədə məlumat yayıb. Bir nəfər itkin düşmüş hesab olunur. Agentlik bildirir ki, helikopterin pilotu xəstəxanaya yerləşdirilib, vəziyyəti stabildir.